Salam. Hər vaxtınız xeyir, hörmətli 528 İM qrupunun tələbələri. Hoş gördük sizi. Bugünkü dərsimiz həmişə olduğu kimi eyni vaxtımızda 19:00-da başlayır. Hələ ki mən tələbələri görmürəm, amma ümid edirəm ki, tədricən onlar qoşulacaqlar. Bugün biz Şəhla ilə təkrar WhatsApp-la əlaqə saxladıq və uşaqlara da xahiş elədik ki, eyni parolla, eyni ID kodla daxil olub dərsdə iştirak etsinlər. Beləliklə, keçək birbaşa dərsimizə. Bugünkü dərsimiz istehsal xərclərinə həsr olunub. İstehsal xərcləri deyəndə ilk növbədə biz əlbəttə ki, istehsalçıların hər hansı bir məhsul istehsal etməkdən ötürü hər hansı bir xam mal, resurs, enerji, nəqliyyat vasitələri, məhsulların istehsal olunması, daşınması, saxlanılması, ambarda saxlanılması, yəni müxtəlif bu kimi biznes əməliyyatları icra olunması üçün tələb olunan vəsaitlər nəzərdə tutulur. Əlbəttə ki, istehsal xərcləri deyəndə biz anlamalıyıq ki, bəzi səbəblərdən iqtisadçılar istehsal xərclərinin mahiyyətini izah etdikdə müxtəlif yanaşmalardan irəli gəlirlər. Biz bunları tədricən sizlə araşdıracağıq. Əsasən, istehsal xərcləri əlbəttə ki, alternativ dəyərlə bağlanır. Bildiyimiz kimi, alternativ dəyər iqtisadiyyatın əsas anlayışlarından biridir. Digər tərəfdən, iqtisadçılar istehsal xərclərinin mövcudluğunu ümumən iqtisadiyyatda məhdudluq probleminin mövcudluğu ilə bağlayır. Çünki, həqiqətən, istehsalçıların hər hansı bir məhsul istehsal etmək üçün resurslara olan tələbatı kifayət qədər yüksəkdir. Amma bununla bərabər biz onu da görürük ki, istehlakçı istəkləri də həddindən artıq genişdir. Və bu istehlakçı istəklərini, onların tələbatlarını həyata keçirməkdən ötürü istehsalçılar mütləq olaraq məhsul istehsal etməlidirlər. Demək ki, bunlar bizim artıq sizlə tanış olduğumuz istehsal resurslarından istifadə etməlidirlər. Bəs yaxşı, hər hansı bir məhsulu istehsal etməkdən ötürü, əlbəttə ki, bunu bir əmək resursuna cəlb etmək lazımdır. Xam mal tələb olunur, enerji tələb olunur, müxtəlif nəqliyyat vasitələri tələb olunur, istehsal prosesinin təşkili üçün müxtəlif texniki qurğular, avadanlıq, dəzgahlar, alətlər, bunlar hamısı tələb olunur. Əgər bunlar olmasa, məhsulu istehsal etmək qeyri-mümkündür. Amma bir şey də aydındır ki, bunların heç birini sahibkarlar pulsuz, təmənnasız əldə edə bilməzlər. Hər bir istifadə olunan resurs üçün mütləq olaraq haqq ödənilməlidir. Yəni, bu resursun bazar qiyməti ödənilməlidir. Beləliklə, bu müxtəlif yanaşmaları birləşdirərək biz deyə bilərik ki, müasir iqtisadi nəzəriyyədə istehsal xərclərinə maraqlı bir yanaşma var. Yəni, düşünülür ki, əslində istehsal xərcləri ona görə əmələ gəlir ki, sahibkarlar könüllü olaraq bu xərcləri həyata keçirirlər ki, məhdud resurslar şəraitində digər alternativ biznes imkanlardan, biznes layihələrdən bu resursları məhz öz bizneslərinə cəlb etsinlər. Və bu baxımdan da alternativ dəyərlə yaxınlıq hiss olunur. Çünki həqiqətən, əgər bir biznes layihə həyata keçirsə, digərini paralel olaraq həyata keçirmək qeyri-mümkün olur və ən azından çox çətin olur. Çünki hər zaman sahibkar bu layihələri müqayisə etməlidir. Hansının daha səmərəli, hansının daha sərfəli olub-olmamasını daim müqayisə etməlidir. Beləliklə, istehsal xərcləri
qaçılmazdır. Hər bir məhsulun, hər bir xidmətin ərsiyə gətirilib bazara satış məqsədi ilə çıxarılması üçün qaçılmaz və əsaslar olsun ki, o qədər də asan başa gəlməyən xərclərdir. Lakin istehsal xərclərini biz müzakirə etdikdə mütləq onların mahiyyətinə vararaq onların fərqli dərəcədə istehsalın həcmindən asılı olub-olmamasını da təhlil etməliyik. Çünki gördüyünüz kimi bizim slaydımızda yəni təqdimat ingilis dilində olsa da amma biz bundan istifadə edəcəyik. Hal-hazırda sizin gördüyünüz slaytda 3 növ istehsal xərcləri göstərilir. Bunlardan biri fixed cost adlanan sabit xərclərdir. Digəri dəyişən xərclərdir və üçüncü ümumi total cost deyilən ümumi xərclərdir. Sabit və ya dəyişməyən xərclər dəyişən xərclərdən nə ilə fərqlənir? Burada biz təsadüfi deyil ki, istehsalın həcmini qeyd elədik. Belə bir yanaşma var, yəni qəbul olunub iqtisadi nəzəriyyədə. İstehsal xərcləri nə zaman ki, istehsalın həcmindən asılı deyil, yəni istər istehsalın səviyyəsi minimum dərəcədə olsun, istər bir qədər yüksək dərəcədə olsun, daha da artsın, amma onların həcmi təqribən eyni səviyyədə qalır. Bu baxımdan biz bu cür xərcləri sabit və ya dəyişməyən xərclər adlandırırıq. Həqiqətən, məsələn, gəlin bir misal təhlil edək. Fərz edək ki, biz hansısa bir müəssisə açmaq istəyirik, bir fabrik olsun, tikiş fabriki, üst geyim istehsal edəcək. Bunu bu biznesi qurmaqdan ötürü. Əlbəttə ki, biz mütləq bir binaya ehtiyac duyuruq. Harada ki, biz öz dəzgahlarımızı, paltar tikən maşınları və s. bütün lazım olan texniki ləvazimat, avadanlığı orada yerləşdirəcəyik. Bu binanı biz tikə də bilərik, inşa edə bilərik. Eyni zamanda bir binanı icarəyə də götürə bilərik. Amma hər vəziyyətdə biz bunun pulunu, yəni bunun xərclərini ödəməliyik. Bu baxımdan binanın xərcləri, yəni fabrik binası ilə bağlı olan hər hansı xərclər, onlar istehsalın həcminə bağlı deyil. Çünki biz hansısa bir məhsulu, hətta yəni söhbət tikiş fabrikindən gedirsə, demək ki, geyim istehsal olunur. Əgər biz hazır geyim tikişi ilə məşğul olaraq istehsalı müəyyən səviyyədə heç başlamamışıq da, amma buna baxmayaraq biz həmin binanın icarə haqqını ödəməliyik, həmin binanın elektrik təchizatı ilə bağlı xərcləri ödəməliyik, onun su təchizatı ilə bağlı istilik təchizatını və s. bu kimi xərcləri ödəməliyik və bunların həcmi bizim istehsalımızın artıb-artmamasından və yaxud azalıb-azalmamasından asılı deyil. Ona görə biz deyirik ki, bəli, bu cür xərclər, sən demə, sabit olaraq qalır. Bunlar sabit xərclərdir, dəyişməyən xərclərdir. Çünki istehsalın həcmi ilə mütənasibliyi təşkil etmirlər. Sabit xərclərə biz icarə haqlarından başqa digər xərclərə də aid edə bilərik. Yəni, qeyd elədiyim kimi, bunlar enerji xərcləri də əsasən əgər bina qurulursa, bir ofis açılırsa, yəni bunun təchizatı ilə bağlı lazım olan zəruri enerji sərfiyyatları, bunlar mütləq sabit xərclərə aiddir. Digər tərəfdən istilik xərcləri, ofislə yerləşdirən kompüter xərcləri və s. texniki avadanlıq, bunlar sabit xərclərə aiddir. Çünki bunlar hər zaman olmalıdır, bunlar mövcuddur. Digər tərəfdən sığorta haqları da təbii ki, mütləq olaraq bu sıradandır, sabit xərclərə aiddir. Çünki əgər bir bina, dəzgahlar, avadanlıq, bunlar sığortalanıbsa, təbii ki, sığorta şirkəti üçün o qədər də vacib deyil. İstehsalçı şirkət hansı həcmdə, nə qədər məhsul istehsal edib, satıb
və yaxud mənfəət əldə edib etməyib. Bu, onun üçün o qədər də maraqlı deyil. Əsas odur ki, vaxtı-vaxtında həmin şirkət sığorta haqlarını ödəsin. Yəni, bu baxımdan bu konkret bir məbləğ olur və bunun həcmi istehsalın həcminə bağlı olmur. Ən azından mütənasibliyi təşkil etmir. Digər tərəfdən, biz əgər müəssisə qurularkən sahibkar bankdan bir kredit əldə edibsə, onun o borc ödəmə prosesində müəyyən bir məbləği ki, mütəmadi ödəməlidir, bu məbləğ də bankı o baxımdan maraqlandırır ki, sahibkar vaxtı-vaxtında bu məbləği ödəyəcək. Amma hardan sahibkar bu məbləği əldə edəcək, onun istehsal həcmi azalacaq, artacaq, bunun heç bir aidiyyəti yoxdur. Bu baxımdan biz deyirik ki, bəli, sahibkar üçün bankdan götürülən, kreditə görə ödənilən faiz də sabit xərclərə aiddir. Digər tərəfdən, hər bir müəssisəni idarə edən, idarə edici heyət var, menecerlər var, mühasib var. Yəni, əsas administrativ işçilər var ki, onların əmək haqqısı da mütləq ödənilməlidir. Və bunların əmək haqqısı istehsalın həcminə bilavasitə bağlı deyil. Hər vəziyyətdə bunlar öz vəzifələrini icra etməlidirlər. Demək ki, sahibkar, biznesmen mütləq bunların əmək haqqısını ödəməlidir. Və bu şəkildə, bu tərzdə nəzərə alınan, yəni təhlil olunan xərclər əsasən sabit xərclərə aiddir. Digər tərəfdən, biz dəyişən xərclərdən də danışmalıyıq. Dəyişən xərclər, yəni artıq bu ifadədən, bu termindən bəllidir ki, bu elə bir xərclərdir ki, bunlar mütəmadi, konkret bir səviyyədə qalmırlar. Hər zaman ya azalırlar, ya artırlar. Əsasən, biz hər zaman arzu edirik ki, müəssisə genişlənsin, sahibkarlıq fəaliyyəti artsın, iqtisadi fəaliyyət genişlənsin və müəssisə daha çox məhsul istehsal etsin. Bu, normaldır. Hər bir sahibkar bunu düşünməlidir. Və həqiqətən də buna can atır. Çalışır ki, bu cür olsun. İstehsalın həcmi artdıqca bu cür xərclər də artır. Ona görə biz buna dəyişən xərclər deyirik. Çünki bunlar birbaşa istehsalın həcmi ilə düz mütənasibliyi təşkil edirlər. Buna biz hansı növ xərcləri ayrı edə bilərik? Məsələn, enerji xərcləri. Bundan qabaq mən dedim ki, ofisin, binanın işıqlandırılması üçün və yaxud orada kompüterlərin çalışması üçün istifadə olunan enerji sabit xərclərə aiddir. Yəni, bununla bağlı xərclər sabit dəyişməyən xərclərə aiddir. Lakin, biz başqa cür də enerjini təhlil edə bilərik. Məlumdur ki, hal-hazırda istehsal prosesi aparıcı texnologiyalara bağlıdır və müasir dəzgahlar hamısı kompüterlər vasitəsilə istifadə olunur, təchiz olunub onlardan və bunlar da hamısı enerji sərfiyyatı tələb edir. Yəni, məhsulun birbaşa istehsal prosesinə aid olan enerji, bax, bununla bağlı xərclər artıq sabit deyil, dəyişən xərclərə aid. Nəyə görə? Çünki əgər daha çox məhsul istehsal olunacaqsa, demək ki, dəzgahlar daha uzun müddətlə çalışacaq. Demək ki, bu texniki qurğu, avadanlıq daha çox çalışacaq. Bu da enerji sərfiyyatı deməkdir. Ona görə bu şəkildə, bu sahədə yaranan enerji ilə bağlı xərclər artıq dəyişən xərclər kateqoriyasına düşür ki, bu da birbaşa, qeyd elədiyim kimi, istehsalın kəmiyyətindən, yəni məhsulun kəmiyyəti ilə düz mütənasibliyi təşkil edir. Hal-hazırda diqqətinizə, mən bu slaydı, yəni sizin diqqətinizə təqdim etmək istəyirəm. Gördüyünüz kimi, sabit xərclər, qrafikdə bu fixed cost şəklində işarə olunub, bax, bu şəkildə, düz xətt şəklindədir. Yəni, tam paralel olaraq, kəmiyyət oxuna paralel olaraq hərəkət edir. Bu da nəyi göstərir bizə? Burada bizim əyrilərimiz
həm xərclər oxuyla, həm də məhsulun kəmiyyəti və yaxud məhsulun həcmi oxu ilə müqayisə edilir. Və sabit xərclər düz xətt şəklində göstərilən, gördüyünüz kimi müəyyən bir səviyyədə xərcləri göstərir və istehsalın həcmi artdıqca bu səviyyədən kənara çıxa bilmir. Yəni, yalnız müəyyən bir qiymət alır. Bundan nə az, nə çox olmur. Nə qədər məhsul istehsalı artırsa artsın və yaxud əksinə azalır, bunlar elə müəyyən səviyyədə qalmış olurlar. Buna görə biz bunları sabit, dəyişməyən xərc adlandırırıq. O ki, qaldı dəyişən xərclərə, bax, gördüyünüz kimi bu əyri şəklində biz bunu qrafikdə göstərmişik, dəyişən xərclərdir. Gördüyünüz kimi istehsalın həcmi nə qədər çox olarsa, bir qədər tədricən dəyişən xərclərin də həcmi artır. Və ona görə dəyişən xərclər də artan əyridir. Çünki hər zaman müəssisə çalışır ki, optimal istehsal həcminə qədər məhsul istehsal etsin. Və nəhayət hər iki növ xərclər, təbii ki, son istehsal xərclərin həcmi müəyyən edildikdə bütün xərclər toplanmalıdır. Və buna görə də biz əgər sabit xərclərlə dəyişən xərcləri toplamış olsaq, nəticədə ümumi istehsal xərcləri almış oluruq. Ümumi istehsal xərclərinin əyrisi əslində dəyişən istehsal xərclərinin əyrisindən sabit xərclərin qiyməti qədər fərqlənir. Bundan da biz belə qənaətə gəlirik ki, ümumi istehsal xərcləri müəyyən etmək üçün biz sabit və dəyişən xərcləri toplamalıyıq. Bunlardan savayı ən mühüm istehsal xərclərinin növləri arasında ən vacib və ən mühüm yer tutan orta istehsal xərcləridir. Orta istehsal xərcləri və yaxud başqa cür hər bir şərti məhsul vahidinin istehsalı ilə bağlı istehsal xərcləri də deyilir buna. Necə müəyyən olunur? Yəni, müəssisə N sayda məhsul istehsal edə bilər və ümumi şəkildə öz ümumi xərclərini də müəyyən edə bilər. Lakin hər zaman məhsulun qiymətini müəyyən etmək üçün, onun maliyyə dəyərini müəyyən etməkdən ötürü orta xərclər çox əhəmiyyətlidir. Yəni, biz bilməliyik ki, hər bir məhsulun bir vahidinin üzərinə, yəni onun istehsalına sərf olunan xərclər nə qədər daxil? Çünki gələcəkdə məhsulun qiymətini müəyyənləşdirdikdə və yaxud bazarda əmələ gələn, formalaşan qiymətlə onu müqayisə etdikdə biz əks halda necə müəyyən edə bilərik ki, bu qiymət bizim istehsal xərclərimizi ödəyirmi? Yəni o bizə sərf edirmi? Yoxsa əksinə biz bu qiymətə heç cür məhsulu sata bilmərik. Buna görə də biz mütləq orta xərclərin mahiyyətinə varmalıyıq. Yəni anlamalıyıq orta istehsal xərcləri nə deməkdir. Orta istehsal xərcləri çox sadə qaydada müəyyən etmək olar. Biz sadəcə istehsal edən şirkətin, ümumiyyətlə kampaniyanın, müəssisənin bütün ümumi xərclərini istehsal olunmuş məhsulun kəmiyyətinə bölərək bu rəqəmi sadə şəkildə müəyyən edə bilirik. Ona görə orta xərclərə bir məhsul vahidinə düşən istehsal xərclərdən deyilir. Yeri gəlmişkən, istehsal xərcləri, əsasən biz burada orta istehsal xərclərindən danışırıq hal-hazırda, üç qrupa ayrılır. Yəni, necə ki biz bundan öncəki slaytda sabit xərcləri, dəyişən xərcləri və ümumi xərcləri müəyyən etmişdiksə, o qayda ilə də orta sabit xərclər, orta dəyişən xərclər və orta ümumi xərclər müəyyən edilir. Aydındır ki, əgər ümumi xərclər sabit və
Dəyişən xərclərin cəminə bərabərdirsə, bu məntiqlə də biz davam edərək anlaya bilirik ki, sən demə, orta ümumi xərclər də orta dəyişən və orta sabit xərclərin cəminə bərabərdir. Bu qayda ilə biz bütün hesablamalarımızı apara bilirik. Hal-hazırda biz hesablama qaydasını da görürük. Yəni, bundan istifadə edə bilərik. Hansı qayda ilə biz orta dəyişən xərcləri müəyyən edə bilərik? Təbii ki, dəyişən xərclərin həcmini istehsal olunmuş məhsulun kəmiyyətinə bölmək yolu ilə. Yəni, burada biz onu ikinci sırada görürük. AVC, yəni Azərbaycanca AVC, bərabərdir VC, bölünsün Q. Burada VC dəyişən xərclərin ümumi həcmini göstərir. Q isə istehsal olunan məhsulun kəmiyyətini. Eyni məntiqlə orta sabit xərclərdə müəyyən edilə bilər. Burada biz sabit xərclərin həcmini istehsal olunmuş məhsulun kəmiyyətinə bölərək müəyyən edə bilərik. Yəni, FC bölünsün Q. Və son nəticədə orta ümumi xərclər, bunlar da ümumi xərclərin məhsulun kəmiyyətə olan nisbətinə bərabərdir. Rəqəmlərə əsasən, yəni müxtəlif statistik tədqiqatların nəticələri olaraq, müşahidələrin nəticəsi olaraq müxtəlif hesablamalar imkan verir ki, həmin bu əyrilə, həmin bu növ istehsal xərclərinin müvafiq əyrilərini də quraq. Hal-hazırda, məsələn, biz burada slaytda bunu görə bilirik. Orta sabit xərclər gördüyünüz kimi, sabit xərc daimi dəyişməyən olduğun üçün, amma istehsalın həcmi mütəmadi dəyişdiyinə görə, bu nisbət hər zaman azalmağa doğru irəliləyir. Ona görə, uzun müddətli istehsal dövründə orta sabit xərclərin təsiri getdikcə azalır və son nəticədə çox cüzi bir qiymət alır. Bunun əksi olaraq orta dəyişən xərclər tam əksinə istehsalın həcmi artdıqca nə qədər çox məhsul istehsal olunursa, əfsuslar olsun ki, getdikcə istehsal prosesi bahalaşır. Yəni, orta dəyişən xərclər artır və son nəticədə bu da hər zaman hər bir müəssisə üçün istehsal həcminin optimal bir qiymətinin müəyyən edilməsi məsələsini ortaya çıxarır ki, bu da mənfəətin azalmaması üçün çox vacib olan bir amildir. Növbəti istehsal növü marjinal və ya son hədd istehsal xərcləri adlanır ki, formal qaydada bunun tərifini əgər biz açıqlamasını versək, o zaman qeyd eləməliyik ki, marjinal xərclər və yaxud son hədd xərclər əslində bir əlavə istehsal olunan bir vahid məhsulun üzərinə qoyulan xərclərdir. Yəni, əgər şərti olaraq 1000 ədəd məhsul istehsal olunubsa, 1001-ci məhsulun istehsalı ilə bağlı xərclər marjinal və ya son hədd xərclər adlanır. Digər tərəfdən, marjinal xərclərin bir başqa izahı da var. Marjinal xərcləri bəzən bir artıq vahid məhsul istehsal olunduqda, ümumi xərclərin göstəricisində artım kimi də izah olunur və bu səbəbdən marjinal xərclərin çox maraqlı hesablama qaydası da var. Əslində, marjinal xərclər, demək, istehsalın həcmində olan artımla bağlı ümumi xərclərdə olan artımın istehsalın artımına olan nisbətinə bərabərdir. Aha. Məsələn, hal-hazırda sizin qarşınızda çox maraqlı bir cədvəldir. Yəni, mən istədim ki, əyani şəkildə biz xərclərin hansı qaydada hesablanmasını və hansı tərzdə konkret rəqəmlərlə hesablanmasını öyrənək. Gördüyünüz kimi, birinci sırada biz məhsul istehsalının, yəni məhsulun həcmini görürük. İkinci sırada hər bir vahid
istehsal olunmuş məhsulla bağlı sabit dəyişməyən xərclər, yəni artıq tərifə görə bunlar istehsalın hər bir səviyyəsində eyni qiymət alacaq. Üçüncü sırada biz dəyişən xərcləri görürük. Yəni hər növbəti istehsal olunan məhsul daha çox xərc yaradır. Çünki bu təbiidir. Çünki istehsal həcmi artdıqca dəyişən xərclərin həcmi də artacaq. Bunlar arasında düz mütənasiblik var. Məsələn, əgər məsələn, bir müəyyən həcmdə məhsul istehsal olunurdursa, tutaq ki, şərti olaraq 20 vahid və bunun istehsalı üçün 5 işçi tələb olunurdursa, əgər biz istehsalın həcmini 20-dən birdən-birə 40-a qaldırıb çatdırmaq istəyiriksə, demək ki, bizə 5 işçi yox, artıq 10 işçi tələb olunacaq. Və bu 10 işçi ilə bağlı, işçi qüvvəsi ilə, fəhlələrin, işçilərin dəvət olunması ilə bağlı, bizim əmək haqqı ilə bağlı xərclərimiz artacaq. Bu baxımdan bu artıq dəyişən xərclərdir. Dördüncü sırada ümumi xərcləri görürük. Hər bir istehsal səviyyəsində, məsələn, biz burada tutaq ki, 3 məhsul əgər istehsal olunursa, burada sabit xərclər 10, dəyişən xərclər 24, ümumi xərclər isə 34. Yəni, aydındır ki, 2 rəqəmin cəmi ümumi xərcləri müəyyən etməyə imkan verir. Bəs o zaman sırada dördüncü olan marjinal xərclər hansı qaydada müəyyən edilir? Baxın, ikinci məhsulla üçüncü istehsal olunan məhsul arasında ümumi xərclərdə artım 34·28, yəni 6 ədəd məhsul təşkil edirdi. Beləliklə, bizim marjinal xərclərimiz konkret 6 təşkil edəcək. Çünki ümumi xərclərdə artım 6 təşkil etmişdir, amma istehsalın həcmində isə 2-dən 3-ə keçdikdə artım 1-ə bərabər olmuşdur və 6-nın 1-ə nisbəti bizə yenə də 6 verir. Bu üslub bu şəkildə bütün istehsal səviyyələrində, yəni istehsalın müxtəlif həcmlərində biz marjinal xərcləri hesablamış oluruq. Məsələn, əgər 7-ci məhsul istehsal olur, təbii ki, burada məhsulun kəmiyyəti 1, 2, 3 şərti xarakter daşıyır. Aydındır ki, bu yüzlərlə ola bilər, minlərlə ola bilər. Məsələn, 3 bu vacib deyil ki, 3 məhsul biz, göstərsin bizə, izah etsin. Əslində bu 300 min də ola bilər, 3 min də ola bilər. Yəni, əgər 7-ci məhsul istehsal olunursa, burada ümumi xərclərdə artım, yəni 48 ilə 56-nı biz müqayisə etdikdə, görürük ki, artım 8 təşkil edib. Amma istehsalın həcmində 6-dan 7-yə keçdikdə artım 1-ə bərabərdir. Və bunların nisbəti marjinal xərci 8 səviyyəsində müəyyən edir. Gördüyünüz kimi bu o qədər də çətin bir cədvəl deyil. Bu rəqəmlərin əsasında biz ayrıca marjinal xərclər əyrisini də qura bilirik. Şəkildə sxemdə gördüyünüz kimi marjinal xərclər heç də bir mənalı davranmır, özünü aparmır. Gördüyümüz kimi, məsələn, dördüncü ədəd məhsulun istehsalına qədər, baxın, bura qədər, bizim marjinal xərclərimiz tədricən azalır. O da bizə imkan verir ki, biz marjinal xərcləri azaldaraq daha çox mənfəət əldə edək. Ən azından hər növbəti istehsal olunmuş məhsul vahidində. Sonra ən kiçik qiymətə çatır və sonra təqribən 5-ci məhsuldan başlayaraq tədricən artmağa başlayır. Və nəhayət 7-ci vahid istehsal olunmuş məhsuldan kəskin olaraq artmağa başlayır. Kəskin artım artıq bir həyəcan təbiridir. Əslində, bu şirkət artıq 7-ci məhsulun istehsalında çox ciddi şəkildə
düşünməlidir və marjinal xərclərlə yanaşı mütləq hər növbəti istehsal olunmuş məhsuldan əldə olunan gəlirlə müqayisə aparmalıdır. Beləliklə, biz marjinal xərclərlə və ümumi xərclər arasında nə kimi mütənasiblik, nə kimi əlaqə, asılılıq olduğunu təhlil etməyə çalışırıq. Tərifə görə marjinal xərclər ümumi xərclərlə bilavasitə bağlıdır. Biz dedik ki, marjinal xərclər, baxın, bax, bu düstur artıq bunu izah edir. Change artım deməkdir. Yəni, ümumi xərclərdə müşahidə edilən artım məhsul istehsalının həcmində müşahidə edilən artıma olan nisbəti göstərir. Və burada yanaşı, bunlarla yanaşı biz artıq qrafiklərdə görürük. Maraqlıdır ki, o zaman ki, ümumi xərclər, bax bu o nöqtəyə çatır, yəni tədricən minimal qiymətdən artaraq ən yüksək qiymətə çatır və həmin bu istehsalın həcmində marjinal xərclər də ən kiçik qiyməti almış olur. Beləliklə, əgər bu iki əyriləri biz müqayisə ediriksə, o zaman belə bir qənaətə gəlirik ki, ümumi xərclər azalmağa başladıqda həmin nöqtədə, həmin istehsalın həmin səviyyəsində marjinal xərclər də azalmağa tədricən başlayır. O müddətdə ki, o mərhələdə ki, ümumi xərclər artıq, belə deyək də, artaraq bax, bu nöqtəyə çatır. Bundan marjinal xərclər ən kiçik qiyməti əldə edir. Və nəhayət, ümumi xərclər. Şəhla, salam. Necəsən, Şəhla? Deyəsən, bax, mən Cavidi görürəm, Şəhlanı görürəm, Aslanı görürəm. Sizin sərbəst işlərinizi mən baxdım, qəbul elədim, qiymətləndirdim. Yəni, sizin qrupunuzda, yəni, sizlərdən başqa mən görmürəm fəallıq belə canlı. Niyə belə? Mən sizi çox yaxından tanımıram sizin qrupunuzu. Yəni, bu semestr ancaq belə əyani şəkildə olmasa da sizlə tanış oluram. Niyə bu cür pasiv yanaşma var? Allah, mənim qruplarım arasında ən pasiv iştirak edən sizsiz. Niyə belə? Uşaqlar sərbəşlərə gecikir, amma tək alır hamısını. Gecikirlər, yəni biz təkrar bunu bu dərsi eləyək, yoxsa nə təklif edirsən? Çünki mən artıq, bax... Yəni, sərbəşlərə danış deyirəm. Bəli? Siz artıq... Yəni, mövzunuz, mən dərsin sonunda tədricən ümumi belə təkrar eləyəcəm, amma yenə də. Demək, bizim bugünkü mövzumuz istehsal xərcləri ilə bağlı idi. İstehsal xərclərinin mahiyyətini, növlərini, nəyə görə bunlar yaranır, bunu biz açıqlamağa çalışdıq. Mən belə başa düşürəm ki, yenidən qısa şəkildə də olsa təkrarlamalı məcbur olacağım. Demək, bizim buradan başlayaq. Üç əsas növ xərcimiz var birinci təsnifatda. Bunlar sabit xərclərdir. Bax, bu düz xətt şəklində göstərilir. Baxın, bunlar fixed cost, yəni sabit, dəyişməyən. Nəyə görə biz onu dəyişməyən adlandırırıq? Çünki istehsalın həcmindən asılı olmadan bunlar həmişə var. İstehsal məhsul istehsalı çox oldu, az oldu. Bunlar konkret bir rəqəmdə, o səviyyədə qalırlar. Bunun əksi olan dəyişən xərclərdir. Baxın, variable cost, dəyişən xərclər. Bunlar da tam əksinədir. Məhsulun həcmi istehsalı artır, ona uyğun olaraq bu növ xərclər də artır. Sabit xərclərə biz nəyə aid edirik? İcarə haqları, sığorta haqları, yəni
Bankdan əgər borc götürmüşük biznes açmaq üçün, biznesi qurmaq üçün, banka biz faiz ödəməliyik. Demək, bunlar da bizim sabit xərclərimizdir. Çünki nə bankı, nə sığorta şirkətini, nə icarəçini maraqlandırmır. Bizim istehsalımız çoxdurmu, azdırmı? Əsas odur ki, biz vaxtı-vaxtında mütəmadi olaraq buna öz borcumuzu ödəyək. Yəni, bu baxımdan o konkret rəqəm olur. Dəyişən xərcləri isə birbaşa istehsala bağlıdır. Məsələn, əgər mən 10 ədəd məhsul istehsal edirəm, mənə 5 nəfər fəhlə lazımdırsa, onu 50 istehsalı 50-yə artıranda artıq 5 nəfər fəhlə mənə yetmir, çatmır. Demək ki, mən o işçi qüvvəsini də artırmalıyam. Ona görə bununla bağlı biz xərclərimizi də artırırıq. Ona görə deyirik, bu dəyişən xərclərdir. Məhsulun həcmi artanda bunlar daha çox olur. Məsələn, elektrik xərcləri və yaxud xam mal xərcləri və yaxud nəqliyyat xərcləri və məhsulun həcmi az olanda bunlar da azalır. Bu ikisinin cəmi, yəni bax bunun cəmi ümumi xərcləri verir. Əyrilər şəklində qurulduqda biz görürük ki, ümumi xərclər dəyişən xərclərdən sadəcə sabit xərclərin qiyməti ilə fərqlənir. Sonra orta xərclər. Orta xərclər nə demək? Yəni bir istehsal olan bir məhsul vahidin üzərinə düşən xərclər. Yəni əgər mən 100 məhsul istehsal eləmişəmsə və mənim məsələn 500 min xərcim çıxıbsa, demək mənim orta xərcim 500 min bölü 100-dür. 1000 manat və yaxud dollara bərabər. Bu mənim orta xərclərim. Bəli. Sualımız başka var. Buyurun. Getirəm. Uşaqlar dil qəbul edərdi, onlar girə bilmirlər dil qəbul edərdi. Aha, bir saniyə. Müsaadenle baxım. Axı burada mən 5 nəfəri görürəm, 5 nəfər də gözləyir. Bir saniyə, qəbul edək. Aha, qəbul etdik. Aha. Tamam, hoş geldiniz. Bu gecikmə mən anlamadım nəyə görə baş verdi. Çünki mən 7-dən başlamışam dərsimi, amma biraz... Sağ ol, müəllim, necəsiz? Tamam, sağ olun. Biraz aynı müəllim, girmək olmur. Problem nədən idi ki? Kodoid ID-ni vermişdim, parol da verilmişdi sizə. Problem nə idi? Girməyin, müəllim, onları yazandan sonra deyir, gözləyin. Aha, gözləyin, çünki mən qəbul eləməliyəm də. Mənim də başım qarışıb şəhləyə. Dərsi keçirik. Evi yoxdur. Demək ki, mövzumuz istehsal xərcləridir. İstehsal, orta istehsal xərcləri də öz növbəsində iki qrupa ayrılır. Orta sabit və orta dəyişən xərclər. Necə ki, biz bundan öncə qeyd eləmişdik. Hesablama qaydaları. Bu vacibdir. Orta sabit xərclər, sabit xərclərin məhsulun istehsal həcminə olan nisbətinə bərabərdir. Müvafiq olaraq eynən də orta dəyişən xərclərdir. Yəni, dəyişən xərclərin həcmi istehsalın kəmiyyətinə bölündükdə müəyyən edilir. Marjinal xərclər və yaxud son həd xərclər adlanır. Yəni, əlavə bir ədəd məhsul istehsal olunduqda onun istehsalına nə qədər pul xərclənir? Bax, buna son həd və ya marjinal xərclər deyilir. Düşünürəm ki, ən gözəl bax, bu cədvəlin əsasında bunu anlamaqdır. Baxın, birinci sırada məhsulun kəmiyyəti göstərir. Yəni, nə qədər məhsul istehsal olunur. İkincidə, biz sabit xərcləri görürük. Gördüyünüz kimi, bunlar dəyişmir. Sonra, dəyişən xərclərdə üçüncü sırada, bunlar istehsalın həcmi artdıqca, məsələn, biz də bir görürük, 0-dan 8-ə şərti olaraq artdıqca, bunların qiyməti də tədricən artır. Və nəhayət, amma dördüncü, ümumi xərclər. Ümumi xərclər, belə deyək də, üfüqü istiqamətdə toplamadır. 10, 10, 20 və yaxud 10 üstəgəl 18, 28. 10 üstəgəl 24, 34. Bu şəkildə, yəni sabit və dəyişən xərclərin cəminə bərabərdir. Marjinal xərclər. Marjinal xərcləri hesablamaq çox rahat şəkildə hesablanır, çətin deyil. Sadəcə yadımızda saxlamalıyıq ki, istehsalın həcmində artım
varsa, məsələn, 1-dən 2-yə, artım nə qədərdir? 1. Bəs ümumi xərclərdə müvafiq artım nə qədərdir? 20 idi, oldu 28. Yəni, artım 8 oldu. Ümumi xərclərin artımını biz istehsalın həcmində olan artıma bölürük. Yəni, 8-i 1-ə bölürük. Və nəticədə marjinal xərc olur 8. Marjinal xərclərin sayı hər zaman digərlərindən bir ədəd az olur. Nəyə görə? Çünki baxın, 0 nə deməkdir? 0 o deməkdir ki, heç bir istehsal yoxdur. Amma sabit xərc var. Bu nədən irəli gəlir? Ondan irəli gəlir ki, bir icarə haqqı verməliyik, sığortanı ödəməliyik, xammal almalıyıq, maşınlarımıza benzin doldurmalıyıq, daşınma üçün, məhsulun daşınması üçün. Bunlar hamısı bizim cibimizdən bilavasitə gedən xərclərdir. Hələ biz bunu mənfəətdən qaytara bilməyəcəyik. Çünki heç nə istehsal etməmişik. Ona görə, baxmayaraq ki, dəyişən xərclər 0-dır, ümumi xərc 10-dur. Beləliklə, 0 istehsal həcmi ilə 1-i müqayisə eləyəndə burada biz əyani artımı görürük, bir ədəd. Ümumi xərclərdə isə yenə artım var, 10 idi, oldu 20. Beləliklə, 0-da marjinal xərc olmadığından, amma birinci səviyyədə artıq bu 10-dur. Çünki 20 çıx 10, fərq elədi 10, böldük 1-ə, nəticədə oldu 10. Bu qayda ilə biz hər bir səviyyədə marjinal xərcləri hesablaya bilirik. Əgər cədvəlimiz varsa, rəqəmlərimiz varsa, demək ki, bu əyrini də qura bilirik. Burada biz görürük ki, marjinal xərc əyrimiz çox maraqlı şəkildə özünü aparır. Müəyyən səviyyəyə qədər, baxın, burada biz təqribən 4-5 şərti məhsul, yəni bu sırada marjinal xərclərimiz tədricən azalmağa doğru gəlir. Ən kiçik qiyməti alır burada, sonra yenədən başlayır artmağa. Və bax, bu nöqtədən başlayaraq, bu nöqtədən kəskin tərzdə artmağa başlayır. Əslində, bu hər bir sahibkar üçün bir işarədir. Sahibkarlar, istehsalçılar, yəni çox diqqətlə marjinal xərclərin həcminin dəyişməsinə nəzarət etməlidir. O zaman ki, bu kəskin artım baş verir, o deməkdir ki, istehsalı daha da artırmaq, yəni həcmini çoxaltmağın heç bir mənası yoxdur. Çünki bizim əldə etdiyimiz mənfəət xərclərlə nisbətdə getdikcə azalacaq. O deməkdir ki, biz heç bir mənfəət qazanmayacaq. Daha münasib istehsal, bax, buralardadır. Yəni, ən kiçik, haradakı marjinal xərc ən kiçik qiymət alır, o istehsal həcminə qədər biz məhsul istehsal etdikdə ən yüksək mənfəət qazanacaq. Və bu baxımdan istehsal xərclərinin təhlili çox əhəmiyyətlidir. Burada yenə də bax, bu düstur bizə MC, marjinal xərc deməkdir, yəni MC ilə işarə edir. Yeri gəlmişkən, Azərbaycan dilində dərsliklərdə də eyni qaydada, yəni AC, AC, FC, FG, MG, TG bu şəkildə işarə olunur. Hesablama qaydası change artım demək. Ümumi xərclərdə müşahidə edilən artımın məhsul istehsalında olan artma nisbət. Və bu göstərici bizə çox vacibdir. Çünki son nəticədə məhsulun maliyyə dəyərinin formalaşmasına və bazar qiymətinin sahibkara, istehsalçı şirkətə nə dərəcədə sərfəli olub-olmamasını müəyyən etmək üçün istifadə olunan bir ciddi alətdir. Burada biz orta istehsal xərcləri ilə marjinal xərclər arasında olan asılılığı göstərmək istəyirik, anlamaq istəyirik. Nəyə görə məhz orta xərc və nəyə görə marjinal xərc? Məsələ burasındadır ki, bu iki, baxmayaraq ki, istehsal xərclərin növü çoxdur. Orta xərclərlə marjinal xərclər bilavasitə məhsulun maya dəyərinə təsir edir. Yəni, məhsulun maya dəyərinin müəyyən edilməsi hər müəssisə üçün vacibdir. Çünki bazar qiyməti heç də hər zaman sahibkarın arzu etdiyi səviyyədə olmur.
Məsələn, kənd təsərrüfatı sahəsində biz bunu tez-tez görürük. Məhsul boldur, çox qiymət aşağı düşür və nəticədə o dərəcədə aşağı düşə bilər ki, bazar qiyməti. Bu, maya dəyərindən də aşağı düşə bilər. O zaman sahibkarlar nə etməlidirlər? Hansı istehsal xərcləri ilə müqayisə etməlidirlər o bazarın təklif etdiyi qiyməti? Təbii ki, ya orta xərclərlə, bax bu ilə, və ya marjinal xərclər. İdealda hesab olunur ki, heç olmasa orta xərc səviyyəsində hər istehsal olunmuş məhsuldan müəssisə özünə gəlir götürməlidir ki, müəyyən dərəcədə davamlı olaraq, yəni mənfəət olmasa da belə, heç olmasa da bazarda qala bilsin. Bax, bunlar çox vacib bir məqamdır. Bu əyrilərlə mən çox sizi yormaq istəmirəm. Amma əgər bizim nəsə bir sualımız varsa, nəsə bir marağımız varsa, bu mövzu ilə bağlı mənə demək istədiyiniz varsa, mən hazıram, eşidirəm. Bugün mən sizin qrupumuzda həm Azərbaycan, həm Rus dilində mailinizə test suallarının yarısını, yəni 50%-ni göndərəcəm. Digər 50%-ni də yəni sabahda bölüşündə göndərəcəm, rahat olun. Elə nə ki sualınız olar, baxarsınız diqqətlə, həm Rus dilində, həm Azərbaycan dilində. Kimin mailinə mən ata bilərəm? Şahlaya göndərə bilərəm mi? Mənim sualım... Mikrofonu zəhmət olmasa biraz tənzimləyin. Bəli, ata bilərsiniz. Ata bilərəm, aha. Deyirəm ki, mən bəli, ata bilərsiniz. Aha, laf yaxşı. Siz də diqqətlə baxarsınız. Suallarınız, yəni sizdə iqtisadi nəzəri ümumi iqtisadiyyat olduğuna görə mən düşündüm ki, 50% suallar makro iqtisadiyyatla bağlı olacaq, 50% suallar da mikro iqtisadiyyatla bağlı olacaq. Hələ ki, biz sizinlə dərsimizi davam edirik. Yəni, sizin bir istəyiniz olsa, biz əlavə dərs də təyin edə bilərik ki, məsələn, hansısa suallar varsa, mən sizin suallarınıza cavab verim. Əgər belə bir niyyət olsa, istək olsa, olmasa da indi görək də inşallah yaxşı olar. Çalışacağıq ki, sizin suallarınızın hamısını cavablandıraq. Mən düşünürəm ki, bax, bu düsturu bilmək lazımdır, yadınızda qalsın. Ən azından hesablama qaydası da, yəni formul şəklində... Hesablama əhəmiyyətlidir. Burada bəzi orta xərclərlə bağlı, demək, orta xərcləri biz həm bu şəkildə hesablaya bilərik. Baxın, AVC, yəni ingiliscə AVC, orta xərclər bölünsün kəmiyyət, VC bölünsün Q. Və ayrı-ayrılıqda da biz onu hesablaya bilərik. Əslində, bunlar elə bir-birini təkrarlayan ifadələrdir. Yəni, düsturlarda daha doğrusu, əyrilərdir və istehsal xərclərdir. İndi bir şey də mən sizə qeyd eləmək istəyirəm ki, bu, mən dərsin başlanğıcında dedim onu, yəni istehsal xərcləri ilə bağlı təsnifatlar fərqlidir. Bax, bu cür təsnifat ki, biz sizlə aparırıq, yəni sabit xərclər, dəyişən xərclər, ümumi xərclər, orta xərclər, orta dəyişən, orta sabit, marjinal xərclər. Bunlar daha çox hesablamalarda, mühasibat işlərində istifadə olunan xərclər növüdür. Amma bunlarla yanaşı bir başqa təsnifat da var. Məsələn, biz deyirik aşkar xərclər və yaxud gizli xərclər, bu da var. Sonra bir başqa növ də transaksion xərclər deyilən bir anlayış da var. Bu aşkar və qeyri-aşkar və yaxud gizli xərclər bu yanaşma bizə nə verir? Əslində, aşkar xərclər deyəndə iqtisadi nəzəriyyədə sahibkarın bilavasitə cibindən gedən pullar, yəni xərclər nəzərdə tutulur. Konkret olaraq bunların rəqəmi var, ünvanı var və s. Amma bununla yanaşı gizli xərclər də var.
Gizli xərc və yaxud qeyri-aşkar xərclər də bunları adlandırırlar. Bu gizli xərclər nə olan bir şeydir? Əgər aşkar xərclər özlərini bilavasitə mühasibat hesabatlarında, mühasibatlıqda əyani şəkildə göstərir, yəni biz onu rəqəmlərlə görə bilirik, gizli xərclərə gələndə bu bir qədər fərqlidir. Gizli xərc xüsusi bir istehsal xərcidir ki, bu müəssisənin öz mülkiyyətində olan, ona aid olan, lakin müəyyən səbəblərdən istifadə olunmayan resursların yaratdığı xərclərə deyilir. Bir misal gətirim, tərif çox qəliz oldu bilirəm, amma bir misal gətirək. Məsələn, fərz eləyək ki, Şəhlanın bir biznesi var. Bir dənə gözəllik salonu açıb. Bir böyük otağın qəşəng onu düzəldib, təchiz edib, yəni bütün təchizatı, işçiləri, hər bir şey. Amma otağın yanında bir balaca bir yer də var ki, müvəqqəti olaraq Şəhla hələ onu istifadə etmir. Salonda nə ki, lazım olmayan və yaxud saxlanılacaq bir ləvazimat var, avadanlıq var, müvəqqəti ambar kimi həmin o qonşu otaqda saxlayır. Demək, bu otaqların hər ikisi Şəhlanın biznesinə aiddir, yəni onun mülkiyyətindədir. Amma Şəhla birini, böyük otağı istifadə edir, çünki yeni başlayıb biznesə, aydındır ki, hələ onun kifayət qədər mənfəəti yoxdur ki, digər otağı da bir gözləmə otağımı kimi və yaxud hər hansı bir istirahət otağı müştərini cəlb etmək üçün onu bir quraşdırsın, bir gözəl dizayn versin və cəlb edilsin bu yolla daha çox müştərini. Hələ ona imkan yoxdur. Müvəqqəti olaraq onu saxlayır və heç kimə icarəyə də vermir. Sadəcə ambar kimi, müvəqqəti. Lazım olmayan əşyaları, materialları orada saxlayır. Amma baxın, orta hesabdan Bakı şəhərində hər hansı bir bu tipli, yəni bu sırada olan biznesə bir boş otağın icarə verilməsi nə qədər qazanc gətirə bilər Şəhlaya? Gətirə bilərdi, amma onu etmir. Bax, bu zaman biz deyirik ki, bəli, Şəhlanın biznesində artıq, yəni bu gözəllik salonu biznesində gizli xərc yaranıb. Bu gizli xərc nə ilə ölçülür, nə ilə bağlıdır? Bu gizli xərc onunla bağlıdır ki, Şəhla istifadə edə biləcəyi resursu, yəni boş otağı istifadə etməyərək könüllü olaraq ən azı o otağın icarə, aylıq icarə haqqı qədər hər ay gizli xərclə rastlaşır. Bax, bu cür xərclərin yaranmasına da gizli xərclər və yaxud qeyri-aşkar xərclər deyilir. Əlbəttə ki, bunların konkret mühasibatda kəmiyyətləri olmadığına görə, onlar öz əksini orada tapmadığına görə biz onları gizli xərc adlandırırıq. Bununla yanaşı, daxili-xarici xərclər də var. Transaksion xərclər də var. Daxili xərclər elə bir xərclərə deyilir ki, müəssisənin daxilində öz işləri ilə bağlı yaranan xərclərdir. Və buna görə biz onu daxili xərc deyirik. Xarici xərcləri isə o xərclərdir ki, müəssisədən kənara ödənilən, gedən pullardır. Bu baxımdan xarici xərc ola bilər ki, məsələn, müəssisə hansısa bir başqa şirkətdən xam mal alır. Demək, bu xərc gedir artıq xarici bir şirkətə, bir, yəni bu müəssisə ilə bağlı olmayan digər bir şirkətin balansında oturur. Beləliklə, bu xərc bizim şirkətimiz üçün, müəssisə üçün artıq xarici xərclərə çevrilir. Bir də var ki, müəssisə öz daxilində hansısa bir xırda bir təmir işlərini aparır özü üçün və yaxud hər hansı bir cüzi bir əşyaları mal xam malla bağlı bir xırda xərclər nə isə alır, gətirir. Bu da artıq müəssisənin öz daxili xərclərinə çevrilir. Bundan savayı transaksion xərclər də var ki, transaksion xərclər daha çox müəyyən biznes əlaqələrin qurulması ilə, biznes kontraktların qurulması ilə, bağlanılması ilə bağlı əlavə sərf olunan xərclərdir. Yəni, əslində, transaction, yəni ingilis dilində bu bir
mübadilə, razılaşma, belə bir şəkildə məna daşıyır. Ona görə hər hansı bir biznesə əlaqənin qurulmasına mütləq olaraq gözlənilməyən hansı xırdaparaq xərclər olur ki, bunları da xüsusi olaraq biz toplayaraq transaksiyon xərç bölməsində qeyd edirik. Yəni, əgər bizim suallarımız yoxdursa, mən elə özüm danışıram, siz də diqqətlə məni izləyirsiniz. Eşidirsiniz. Bizim sualımız var mı? Biz artıq sizlə, maşallah, 58 dəqiqə danışırıq. Daha doğrusu, mən danışıram, siz biraz geç qoşulmuşsunuz. Siz də qoş. Asırsınız. Məlumatın imtihanı ingilis çevirəcəyik. Bəli. Biz ingilisini... Yox, yox, qızım. İmtihanı ingilis çevirəcəyik. Xeyr, qızım, siz ingilis bölməsi deyirsiniz ki, sizə mən dedim axı, suallarınızı Azərbaycan dilində, bir də Rus dilində. Sadəcə, mən ingilis dilində istədiyiniz ki, tanış olarsınız da. Çünki, bax, bizim o dərsliklərimiz ki var, Vəliyevin dərsliyi, Əbdülsəlimzadənin dərsliyi, Gregory Mankinun tərcüməsi dərsliyi, sonra Carl Case Reifeyanın tərcüməsi dərsliyi, Azərbaycan dilindədir bunlar hamısı. Orada Azərbaycan dilində olsa da tərcümələr, bu işarələr ki var, əyrilər hamısı ingilis dilində göstərilir. Ona görə mən istədim ki, siz bundan tanış olasınız. Yəni, görəsiniz ki, bax, əyrilər, bunlar hamısı işarələr bu cür olacaq. Özünüzü itirməyəsiniz. Oldu mu? Sualımız var bundan bağlı? Nəyə mən sizə başqa danışım? Xeyr, yoxdur bundan bağlı sual. Aha, nə gözəl. Bəlkə bir başqa sualınız var. Bir başqa sualımız da yox. Yox, məmə. Yox, tələsirsiniz. Deyəsən, nə, harasa tələsirsiniz. Deyəsən, bu, mən sizlə ikinci dərsimizdir ki, hal-hazırda 12 nəfər qoşulub. Birinci dərsimizdə kütləvi haldaşıyırdı. Elə deyil, bax, Aslanı mən bilirəm, tez-tez olur, Cəhlə həbmi tamadı olur, sonra Poladı görürəm, yadımdadır, Aydan olur hərdən bir, hərdən olur hərdən. Rıza da olur, müəllim Rıza da. Bəli. Müəllim, o Lalə qrup, Lalə qıyazıba Rıza da adı səhvə yazıb, çaşıb kod əvəzinə, ad əvəzinə kod yazıb. Vay, vay, vay. Eyb yox, eyb yox. Olur da. Belə, indi siz mənə deyin görüm. Biz rəsmən nə qədər dərs keçirik. Yəni, bütün qruplarımda sizin dərsiniz həftədə bir dəfə, maksimum 2 dəfə. Çünki 45 saatdir da. Bir həftə bir dəfə, bir həftə 2 dəfə. Bu həftə içi 6-cı gün mən sizə dərs təklif edirəm. İştirak edəcəm. Mənim boşdur vaxtınız. Necə? Vaxtımız var? Boşdur. Yəni, istəsini çəzir, istəsini sala bilərsiniz. Aha, lap yaxşı. Məndən başqa sizin qrupda dərs keçir kimsə? Lalə xanım keçir, mən bilirəm, dəqiq. Lalə müəllimə keçir, Elmirə müəllimə keçir, Esmə müəllimə keçir. Ay, sağ ol. Eldar müəllim keçir. Əla, lap yaxşı. Demək, biz də sizin, biz nətər olur sizin dərsin gününüzü boşdur hamısı? Yoxsa 6-cı günə düşüb boş? Onda mən Şəhla ilə əlaqə saxlayacağım. Şəhla da bütün qrupa çatdırar hamıya. 6-cı gün biz dərs sizlə təşkil eləsək, çox xoş olar. Biraz da qabağa gedərik biraz. Oldu mu? Həm də mən bugün sizə yollayacağım o testlərin bir hissəsin, yəni 50%-də, 100-200 test olmalıdır sizdə. 100-ün göndərirəm bugün, həm Rus, həm Azərbaycan dilində. Bir iki günə də digər 100-ünü göndərirəm. Sonra baxarıq görə nə sualınız var, nə probleminiz var. Burada dərsimizdə onun açıqlamasını deyirəm. Oldu mu? Hello, Miss Safaya, küçük Fatima. Bəli. Salam, Afakam, Fatima adı danışan. Ha, salam kızım. Vəziyyət, necəsiz Fatima? Mən sizin çox sağ ol. Aha. Çox sağ ol, nəyə görə sizin? Mən sizə mail göndərmişdim ki, qoşula bilmirik. Mən bəlkə baxmamışam. Hal-hazırda mən WhatsApp-a baxmadım doğrusu. Eybi yoxdur. Yəni, nə isə eşidə bildiniz mi? Fatima? Aha, bəli. Yəni, sualım var idi ki, yəni, testlər elə-belə də göndəriləcək. Düzdür, ona görə ki, bizə digər müəllimlər dedilər ki, yəni, cavablarsız göndərilməlidir. Bəli, sual təbii ki, testlər cavabsız göndərilir də. Fatima, no answers.
Yəni əvvəl belə bir fikir əvvəl deyildi ki, göndərsinlər, sonra fikir biraz dəyişildi. Yəni 200 test cavabsız. Amma indi baxacaq, yəni o qədər də çətin bir şey deyil. Testlərin çoxu Fatimə daha çox məntiqə yönəlib. Yəni siz əgər diqqətlə testin şərtini diqqətlə oxusanız, artıq o məntiqlə də sualın düzgün cavabını tapmaq mümkün. Mənim üçün onsuz da yəni problem deyil. Yəni dəqiqləşdirmək istəyirdim. Bəli, problem. Əgər nəsə bir mən həmişə dedim də 6-cı gün mən dərsə əlavə olaraq sizə ona görə təklif edirəm ki, bir baxaq görək nə var, nə yox. Oldu mu? Başqa sualınız var mı? Kiminsə başqa bir sualı var? Yaxşı, onda hələlik bu günlük mən sizlə sağollaşıram. İnşallah Şəhla ilə əlaqə saxlayaraq dərsimizdə əlavə səhifə içə keçirəcəyik. Hələlik sağ olun.